Plana düşen ərazi niyə sökülmür? Hə, bir müddət əvvəl. Bizə bir müraciət var idi. Bəli, bir müddət əvvəl bizim mürvət bir neçə ay əvvəl hətta həmin ərazidə bir reportaj etmişdi, səhv etmirəmsə. Deyilirdi ki, artıq sökülür, sakinləri də çoxu çıxarılıb. Əbəl, nə oldu da? Bu iş bitmədi. Bu niyə sökülmür o bina? Cəmaat gözləyə-gözləyə qalıb axı. Kimdir günahkar? Sən demə, hələ də çıxmayan sakinlər var imiş. Baxaq. Onlar biraz gecikdirirlər bu layihənin işə düşməyini. Təxminən 8-9 ay əvvəl paytaxtın Nizami rayonu Kamil Balakiyev və Nəsimi küçələrinin kəsişməsində olan köhnə binaların söküləcəyi, yerində isə yeni çox mərtəbəli binaların tikiləcəyi ilə bağlı xəbərlər yayıldı. Həmin vaxt bu binalarda yaşayan bəzi sakinlər evlərindən köçürüldü. Amma aradan bu qədər vaxt keçməsinə baxmayaraq, həmin o köhnə binalar olduğu kimi qalır və vaxtında evini tərk edən sakinlər də bundan narazıdır. Narazıdır ki, işlər yubanır. Siz burada neçə il yaşayırsınız? 10 ildir. Düşüb plana. Biz də çox şadıq ki, elə bir şey var. Təzə ev tikiləcək, təzə evdə yaşayacaq. Çox köhnə binadır. 50 ildən çox bu binaların yaşı var. Odur ki, onlar sökülməlidir. Deməli, bu köhnə binalar söküləcək, yerində yeni binalar tikiləcək. Bəli. Bəs siz bu müddətdə, bina tikilənə qədər, harada yaşayasınız? Bu müddətdə bizə kiriyə çıxardırlar, kirə pulunu verirlər. Ancaq burada bir problem var. Demək olar ki, 90% razıdır. Orada bir 10% qalır, belə onun da bir 8% fikirləşirlər hələlik. Qalanda indi 1-2% də var ki, nəmnüm eləyir. Onlar biraz gecikdirirlər bu layihənin işə düşməyini. Yəni hesab edirsiniz ki, onlar nə qədər gec çıxsa, bina da gec söküləcək, hə? Nə qədər gec çıxsa, o qədər bina gec söküləcək, gec başlayacaq tikilməyə. İstəyərdik ki, onlar tez çıxsın, layihə başlasın işləməyə. Razılaşıblar sakinlər yoxsa? Razılaşıblar. Razılaşmayanlar var mı? Yox. Məsələn, orada bir sakin var, deyək ki, digər sakinlər razılaşmır deyə, bizim də bina yubanır, layihə gecikir. Razılaşma lazımdır. Lazımdır? Bəli. Düzdür, biz yorulmuşuq gözləməyə. Nə gözləyirsiniz? Söksünlər, biz də təzə ev alalım. Burada deyir, işçilər yubanır bəzi sakinlərə görə. Buna razıdır bu fikirlə yoxsa? Olur da, bəziləri narazılıq eləyir, nə iləsə razı olmur. Sizi qan etdi mi şəhətdə? Əlbət. Tam indi hələ müqavilə bağlamamışıq, amma ki, indi o prosesdə yox. Dörd binanın ilkin etapda köçürülməsi nəzərdə tutulub. 129 ailədən 120 ailəsi köçmüşdür. 9 nəfər sakinimiz qalır ki, həm sakinlərə verdiyimiz sözü gecikdirirlər, həm bizim işi gecikdirirlər. Onlar mənzilləri tərk etməlidirlər ki, söküntüyə start verə bilək. 8 aydır gözləyirəm. Məqsədləri də nədir? Məqsədləri odur ki, 2 otaqlı evə əlavə 4 dənə evin tələbidir. Ona görə də razılaşmalarımız yubanır. Belə deyək də, ümumi layihədə nə vaxta qədər nəzərdə tutmuşdunuz və gecikirsiniz? Köçürdüyümüz sakinlərə müqavilədə müddət vermişik ki, 24 ay müddətinə təhvil verəcəyik. Artıq 9 ay keçib. Həm də o deməkdir ki, o tərəfdən 9 ay yubana bilər də. O tərəfdən də 9 ay yubanırıq. Bu halda köçürdüyümüz sakinlərin yanında həm şirkət olaraq yalancı çıxırıq, həm də işimiz yubanır. Bu söküntü işlərində həmişə deyirik, yenə də deyirik ki, dövlət də, hökumət də vətəndaşın yanındadır. Amma bir reallığımız var, bir gerçəkliyimiz var. Bəzi binalar ki, hansı ki, orada adam da deyir ki, neçə ilin binasıdır, tökülür, üstümüzə aşır. Bu evlərin sökülməsi üçün, yəni əslində sizin bəxtiniz gətirib ki, hansısa şirkət gəlib o köhnə binanı sökür. Valla, çünki elə binalar var ki, gözləyirlər də, dua eləyirlər ki, onlarla da bir maraqlansın, ora gedən bir sahibkar yoxdur. Sırf bu səbəblərə görə sahibkara da niyə əlavə xərcə düşsün? İndi köçürdüyü adamlara kirayə pulu ödüyür. 3 ay ödəyəcəkdirsə, o çıxmayan sakinlərə görə 9 ayda pul ödəyir. Niyə ödəsin ki? Niyə o qədər xərcə düşsün ki? Biraz anlayışlı olmaq lazımdır. Mən demirəm, sən 2 otaqlı mənzillə olduğun yerdə səni daha yeni mənzillə təmin eləyir. Daha sən nə istəyirsən ki, belə adama deyəndə pis çıxmasın? Daha çox pul tələb eləyirlər. 2 otaqlı evə harada 4 dənə mənzil verirlər ki? Haradan eşitmişsiniz siz? Nə ilə hesablayırsınız? Nəyə əsas gətirirsiniz?
Olduğunuz evdə, əgər 3 otaqlı evdə yaşayırsınızsa, köhnə, dağıq, tökük, sökük, nə bilim, bir gün su kranı partlayır, bir gün kanalizasiya xətti əlinizdə qalır. Adamlar sizə yepyeni bina tikirlər, təhvil verirlər. Eyni də otaq sayı. Belə başa düşdüm orada şirkət nümayəndəsinin danışığından. Daha nə istəyirsiniz? Qurban olum sizə.